Baykar Texnologiyanın rəhbəri Səlcuq Bayraktar Azərbaycan hərbçilərinə sertifikat təqdim edib. Türkiyədə pilotsuz uçuş aparatları üzrə təlim keçmiş 77 Azərbaycanlı hərbçiyə sertifikat verilib. Tədbirdə Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim, ölkəmizin Türkiyədəki hərbi ataşesi Polkovnik Müşfiq Məmmədov, Azərbaycan Hərbi Hava Qüvvələri Komandanının müavini Polkovnik Elşad Pənahov və General Namiq İslamzadə, Müdafiə Nazirliyinin Hərbi Hava Qüvvələri İdarəsinin rəisi Polkovnik Elçin Axundov iştirak edib. Qeyd edək ki, Bayraktar TB2 silahsız pilotsuz təyyarələrinin operatoru təlimləri artıq 4 ay idi ki, həyata keçirilirdi.